8-ci günümdür mənim burada. Biz Hədərdən gəlib bura düşməmişik. Tofiq bəy günahsızdır. Tofiq bəy Bəxtər Hacıyevə görə 23-də meydandan götürülüb. Heç bir səbəb olmadan. Orada bütün kameradır. Ən azından kameranı çıxarda bilərdilər. Güya küçə söyüklərindən, nə bilim, başqa-başqa maddələrindən Tofiq bəyi həbs elədilər. Tofiq bəy apellyasiya məhkəməsindən sonra qərar verdi ki, aclığa. Çünki günahsız idi. Günahsız olduğunu bir daha sübut etmək üçün o aclığa başladı. Bir də sutqalıqda Binəqədi saxlama tədrisxanasında olan orada yeməklə bağlı, sonra qeyri-insani davranışlarla bağlı o acığa davam elədi. Ona görə biz Tofiq bəyin yanındayıq. Mənim 8 gündür bugünkü gündən aksiyanı davam etdirirəm, aclıq aksiyasının. Aclıq aksiyası Tofiq Yaqublunun aksiyasının etiraz olaraq tələblərin yerinə yetirməsi üçün olub. Bu aksiyanın məqsədi Tofiq Yaqublunun aclıq aksiyasına dəstəkdir. O heç də öz işini etməmişdi bunu. O elə bir ki, sutqalıq deyilən bir dövlət müəssisəsində orada verilən ərzağa, yeməyə münasibət bildirərək etmişdi bunlar hamısını. Elə işdən kimi gəldim, artıq 5 gündür buradayam, aclıq aksiyasına qoşulmuşam. Tofiq Yaqublunun bağlı gəldik üçün, tək Tofiq Yaqublu bağlıdan yox, bütün siyasi tutaqlarla bağlı gəlmişik üçün azad olunsun. Artıq 12 gündür aclıq aksiyasını davam etdiririk. Hakimiyyətin Tofiq Yaqublunun ailəsinə qarşı belə qisasçılıq hissinin səbəbi sadəcə Tofiq Yaqublunun dəmir iradəsi, hakimiyyətin bütün o aqressiv münasibətin, xalqa olan o qərəzli münasibətinə qarşı dirəniş göstərdiyi aclıq aksiyasının davamı olaraq biz də Tofiq Yaqubluya dəstək olduq. Biz də öz növbəmizdə əqidədaşlarımıza kömək olmaq üçün Saatlı rayonundan dünəndən aclıq aksiyasına qoşulmuşuq. Tofiq Yaqubluya, Bəxtiyar Hacıyevə bütün haqsızlığa etiraz eləmək üçün biz də öz növbəmizdə buradayıq. Mən nişandan sonra aclıq aksiyasına qoşuldum. Artıq 3 günlük ki aclıq aksiyası keçirəm. Bu təkcə Tofiq Yaqublular olan ailəsinə olan repressiya deyil. Bu Azərbaycan xalqına, Azərbaycan ailəsinə edilən repressiyadır. Bu repressiya hər birimiz tuşlaya bilər. Lakin təəssüflər olsun ki, Azərbaycan xalqı hələ ki tam olaraq siyasətə qarışmadığına görə özlərinin məntiqi ilə belə düşünürlər ki, onlar siyasətə qarışsalar bundan daha ağır bir repressiya yaşayacaqlar. Amma inanın ki, onlar əksinə zamanında bugündən elə, günü bugündən siyasətə qarışsalar, onlar nəinki həmin o məhrumiyyətlərlə üzləşərlər, həmin məhrumiyyətlərin bir çoxlarından canını qurtula bilərlər. Xalqımızdan küsməyə heç bir halda, ən çətin situasiyalarda da haqqımız yoxdur. Onun ən yaxşı oğul və qızları hələ də ayaqdadır. Səngəri tərk eləməyiblər. Ön səngərdədirlər. Hər şeyi gözə alıblar. Heç nədən çəkinmirlər. Həbs qorxutmur. Aclıq qorxutmur. Polis zorakılığı qorxutmur. Və biz necə ki 33 il bundan əvvəl o rus tanklarının qarşısında əyləşmişdik. Üstümüzdən keçsə də müstəqilliyimizdən vaz keçməyəcəyik. İnsan kimi yaşayacağıq. Az yaşayacağıq, amma insan kimi yaşayacağıq. Millətimiz azad olacaq deyirdik. Bu gün də obrazlı şəkildə həmin mübarizə davam edir.
Arzusunuzun bir nəticəsi olur. Nəticəsi var ki, sabah buraxırlar. Bəli.